Uşaqlar, biz sevimli qəhrəmanlar bölməmizin 3-cü fəslindəyik, maceralar aləmində. Sizcə ekskursiyalar hansı məqsəddə təşkil olunur? Uşaqlar, ekskursiyalar öyrədici xarakter daşıya bilər, əyləncə xarakter daşıya bilər. Məsələn, müəllimin sizi Qobustana apara bilər, ekskursiyaya gedə bilərsiniz, zoologiya institutuna apara bilər. Daha doğrusu zoologiya muzeyinə. Və siz orada müxtəlif heyvanlar haqqında məlumat ala bilərsiniz. Qobustanda qədim insanların yaşayışı haqqında məlumat ala bilərsiniz. Deməli, ekskursiya uşaqlar harasa səyahət etmək deməkdir. Siz də müəlliminizlə harasa ekskursiyaya getmişsinizsə, bu haqqda danışacaqsınız əlbəttə ki. Xatırlayacaqsınız ki, hə, biz bura getmişdik, burada bunu öyrəndik. Gəlin biz indi Tom və Becky-nin mağara sərgüzəşdini öyrənək. Tom və Becky dəstə ilə birlikdə mağaranın qaranlıq dəhlizlərini gəzirdilər. Buranın sirli, sehirli, qeyri-adi görkəmi uşaqları heyrətə salmışdı. Sonra söhbət eləyə-eləyə uşaqlardan uzaqlaşdılar. Elə bir yerə çatdılar ki, burada qayanın üstündən tökülən balaca bir çay şəlalə əmələ gətirmişdi. Şəlalədən o tərəfdə iki divar arasındakı darısqal keçid Tomun diqqətini cəlb etdi. Deməli, Tomun diqqətini nə cəlb etdi? İki divar arasındakı darısqal keçid. Orada təbiətin daşlardan yaratdığı pilləkən var idi. Həmin an Tomda macəraçılıq həvəsi oyandı. O, Becky-ni də həvəsləndirdi. Uşaqlar həmin pilləkənlərlə xəlvət kahalara qədər endilər. Deməli, uşaqlar, xəlvət sözünün mənası gizli deməkdir. Nə deyir burada? Deyir ki, uşaqlar həmin pilləkənlərlə xəlvət, yəni gizlicə, xəlvət gizli deməkdir. Kahalara qədər endilər. Kahara isə mağara deməkdir. Burada tavandan aşağıya doğru uzanan yoğun stalaktitlər gördülər. Uşaqlar, tavan evin daxilinin üst hissəsidir. Məsələn, siz indi başınızı yuxarı, əgər evdəsinizsə, başınızı yuxarı qaldırsanız evin tavanını görəcəksiniz, yəni. Otağın üst hissəsidir. Burada da mağaranın üst hissəsində. Baxın, görürsünüz, bura üst hissəsi, tavandır. Deməli, tavandan aşağıya doğru uzanan yoğun stalaktitlər var idi. Gəlin görək, stalaktit sözünün mənası nədir? Bəzi mağaraların tavandan sallanan, buz lüləsinə bənziyən mineral maddə. Uşaqlar, siz hər halda cizgi filmlərə baxmasınız ki, qəhrəmanlar mağaraya girəndə oradan buz kimi nəsə sallanır. Ucu iti şəkildə. Baxın, uşaqlar, stalaktit bu deməkdir. Mağaralarda yuxarıdan, tavandan aşağı doğru sallanan buz parçasına oxşayan mineral maddə. Onların arasından yüzlərlə yarasa bir-birinə sarmaşıb, yumaq kimi sallanmışdı. İşıqdan narahat olmuş yarasalar yerlərindən qopub Tomun əlindəki şama doğru, şama tərəf şığıdılar. Uşaqlar, şığıdı nə? Şığımaq, yəni hücum etdi. Və bir də onu qeyd edim ki, bilirsiniz də, yarasalar işığı sevmirlər. Onlar qaranlığı sevirlər. Ona görə də Tomun əlindəki şamın işığından narahat olub, Tomun üzərinə çıxırdı yarasalar. Tom yarasaların təhlükəli olduğunu bilirdi. Tez Becky-nin əlindən yapışıb, dəhlizlərdən birinə tərəf çəkdi. Yarasalar onları uzun müddət qovdular, amma uşaqlar canlarını bir təhər qurtara bildilər. Birazdan uşaqlar yeraltı gölə rast gəldilər. Tom gölün sahilini tədqiq etmək xəyalına düşdü. Uşaqlar, tədqiq etmək, yəni araşdırmaq deməkdir. Yəni
Yəni gölün sahilini araşdırmaq düşdü Tomun könlünə. Bekki narahat oldu. Tom, biz çoxdandır ki heç kəsin səsini eşitmirik. Əlbəttə, Bekki, geri qayıtsaq yaxşı olar. Tom, sən yolu tapa biləcəksənmi? Yaraslar olmasaydı mən yolu tapa bilərdim. Qorxuram vurub şamları söndürərlər. İşimiz lap xarab olar. Gəl başqa yolla gedək ki, onlarla rastlaşmayaq. Onlar bir dəhlizə girdilər. Uzun müddət dinməzcə getdilər. Lakin mağaradan çıxmaq üçün yolu tapa bilmədilər. Tom çaşıb qalmışdı. Bek isə ağlayırdı. Tom, yaraslar olsa da gərək həmin yolla qayıdaydıq. Uşaqlar gəldikləri yola tərəf qayıtmaq istədilər. Amma məlum oldu ki, geriyə də yolu itiriblər. Bekki daha da həyəcanlandı. O yerə çöküb acı-acı ağladı. Tom, biz azmışıq. Azmaq uşaqla, yəni itmək deməkdir. Yəni deyək ki, Tom, biz itmişik. Bu dəhşətli mağaradan bir daha çıxa bilməyəcəyik. Axı nə üçün başqalarından ayrıldıq? Tom da özünü danlayırdı. Nəhayət, uşaqlar özlərini toplayıb ayağa qalxdılar. Heç bir yerdə dayanmadan elə hey gedirdilər. Bir bulağa rast gəldilər. Biraz su içdilər. Tom dedi, bilirsənmi, Bekki, biz burada qalmalıyıq. Çünki burada içməli su var. Həm də şam qurtarır. Bu axırıncıdır. Tom, yəqin ki, yox olduğumuzdan xəbər tutub bizi axtaracaqlar. Bəs necə? Əlbəttə, Bekki. Budur, sonuncu şam da əriyib qurtardı. Bekki dizlərini qucaqlayıb oturmuşdu. Tom isə çıxış yolu düşünürdü. Birdən Tomun ağlına parlaq bir fikir gəldi. O cibində gəzdirdiyi ipi çıxartdı. İpin bir ucunu qayanın çıxıntısına bağladı. Əlini ora-bura sürtə-sürtə və ipi aça-aça irəlilədi. İki dəhlizdən keçib üçüncüsünə vuruldu. Ancaq ip qurtardığından geri qayıtmaq istədi. Elə bu an gündüz işığına bənzəyən bir parıltı gördü. O, ipi buraxıb işığa tərəf süründü. Deşikdən başını bayıra çıxartdı. Qarşıda doğma Mississippi çayı axırdı. Tom geri qayıdıb bu şad xəbəri Bekkiyə çatdırdı. Uşaqlar mağaradan çıxıb çayın sahilinə endilər. Yaxınlıqdan keçən balıqçılar onları qayığa mindirdilər. Uşaqlar mağarada azdıqlarını söyləyəndə balıqçılar təəccübləndilər. Siz nə danışırsınız? Mağara buradan 5 mil aralıda, çayın yuxarısındadır. Uşaqlar, mil sözü Amerika və İngiltərədə istifadə olunan uzunluq ölçü vahididir. 1 mil 1420 metrə bərabərdir. Yəni 1 kilometr 420 metrə bərabərdir. Bu qədər yolu necə qət etmisiniz? Yolu qət etmisiniz, yəni gəlmisiniz deməkdir. Bu qədər yolu getmisiniz, yəni deməkdir. Evlərinə çatanda aydın oldu ki, dostları, müəllimləri, hətta polislər hələ də mağarada Tom və Bekini axtarırlar. Axı heç kimin ağlına gəlməzdi ki, bu iki uşaq əsrlərdir burada yerləşən tarixi bir mağaradan yeni çıxış yolu kəşf edəcək. Mark Twain'in Tom Sawyer'in maceraları əsərindəndir. Deməli, onlar öz məktəb yoldaşlarından ayrılıb başqa istiqamətdə gəlirlər və yolu azırlar. Geriyə qayıda bilmədikləri üçün başqa yollar axtarırlar və bu zaman Tom bu köhnə tarixi mağaradan yeni bir çıxış yolu kəşf edir ki, həmin çıxış yolu vasitəsilə də balıqçıları görür. Baxın, bu tapdığı çıxış yoldur. Aşağıda verilmiş ifadələri söz boxçasındakı yaxın mənalı qarşılıqları ilə uyğunlaşdırın. Uşaqlar, yazacaqsınız mağara, kaha, gizli, xəlvət, getmək, qət etmək, araşdırmaq, tədqiq etmək.
Yəni hər birinə qarşı yazacaqsınız. Mətnlə bağlı suallara cavab verin. Əsərdə hansı obrazlar var? Becky, Tom. Yəni əsas bu obrazlar idi. Bir də balıqçı obrazı. Deməli Becky və Tom yarasıların hücumuna məruz qaldılar. Onlar yolu itirdilər. Geri qayıda bilmədilər. Uşaqlar necə xilas oldular? Deməli Tom yeni bir çıxış yolu tapdı. Həmin çıxış yolundan da balıqçıları gördü və balıqçılar vasitəsilə onlar xilas oldular. Haşiyədə Mil haqqında verilmiş məlumatdan istifadə etməklə Tom və Becky-nin mağarada getdikləri yolu metrlə ifadə edin. Uşaqlar, deməli burada balıqçılar deyir ki, mağara buradan 5 mil aralıda çayın yuxarısındadır. Deməli uşaqlar 5 mil yol gəliblər. 5 mil yol 7100 metrdir. Deməli 1 mil bərabərdir 1420 metr. Deməli bu zamanda 5 mil bərabər olur 7100 metrə. Yəni elə düşünün ki, uşaqlar 5 dəfə 1420 metrlik yol gəliblər. 1420, 1420, 1420, 1420, 1420 deyəsən 5 dəfə dedim də. Deməli 5 mildə olur 7100 metr. Və yaxud da 1420-ni vururuq 5-ə. Uşaqlar, ümumiyyətlə sizcə onlar doğru mu etdilər öz məktəb yoldaşlarından ayrılmaqla? Əlbəttə ki, yanlış etdilər. Heç vaxt qrupdan ayrılmaq olmaz. Tom və Becky-nin mağara sərgüzəşti mətnindəki hadisələrin ardıcıllığını müəyyən edin. Çayın kənarında Tom və Becky balıqçılara rastlaşdılar. Tom və Becky mağaranın dərinliklərinə gedib çıxdılar. Tom və Becky qrup üzvlərindən ayrı düşdülər. Tom mağaranın daha bir qapısını kəşf etdi. Aha, deməli uşaqlar, deməli birinci Tom və Becky qrup üzvlərindən ayrı düşdülər. Daha sonra Tom və Becky mağaranın dərinliklərinə gedib çıxdılar. Uşaqlar geri qayıtmaq üçün yol tapa bilmədilər. Tom mağaranın daha bir qapısını kəşf etdi. Çay kənarında, çayın kənarında Tom və Becky balıqçılara rastlaşdılar. Uşaqlar, sizcə nə üçün Tom cibində gəzdirdiyi ipin bir ucunu qayanın çıxıntısına, digər ucunu isə öz belinə bağladı? Uşaqlar, Tom yolu itirməmək, asanlıqla geri qayıtmaq üçün cibində gəzdirdiyi ipin bir ucunu qayanın çıxıntısına, digər ucunu isə öz belinə bağladı. Yəni, o ona görə qayaya bağladı ki, əgər yolu itirsə, həmin belinə bağladığı ipə tutacaq və ipi bağladığı qayanın ucuna doğru asanlıqla gələcək. Aşağıdakı epizodlara əsasən Tom və Becky-nin xarakterləri haqqında fikir yürüdün. Verilmiş sözlərdən istifadə edin. Fərasətli, məntiqli, məsuliyyətsiz, macəraçı, qorxaq. Deməli, Tom və Becky xəbərdarlıq etmədən dəstədən ayrıldılar. Bu, məsuliyyətsizlikdir uşaqlar. Onlar necə edilər? Məsuliyyətsiz. Cümləni köçürüb, qarşısından məsuliyyətsiz sözünü yazırsınız. Darısqal keçidin hara gedib çıxması Tomu maraqlandırdı. Bu, uşaqlar, macəraçı xüsusiyyəti idi Tomun. Azdıqlarını anlayan Becky hönkür-hönkür ağlayırdı.
qorxaq. Yəni Bekinin qorxaq olduğu, qorxaq xarakteri üzə çıxdı. Yəni bu da normal idi əlbəttə ki, qorxması. Tom bulağın yanında qalmağı məsləhət gördü. Bu məntiqli hərəkət idi. Tom mağaradan çıxış yolu tapdı. Bu isə fərasətli olmağını göstərirdi. Yəni, uşaqlar, biz birinə xəbər vermədən bir yerdən başqa bir yerə gediriksə, bu məsuliyyətsizlikdir. Yəni, insanlar narahat ola bilərlər. Və ya da ki, biz özümüz yolumuzu itirə bilərik. Və darısqal keçidin hara getdiyini bilməsi və həmin yolda irəliləməsi Tomun maceracı xarakterini ortaya çıxartdı. O istəyirdi ki, görsün ki, bu darısqal keçidində keçəndə qarşıda nələr var. Və Bekinin hönkür-hönkür ağlaması da baş verən bu hadisələrdən qorxduğunu göstərirdi. Və bulağın yanında ona görə qalmağı məsləhət gördü ki, gəlib kimsə onları tapa bilərdi. Həm də uşaqlar, Tom Bekiyə bildirdi ki, burada içməli su var, həm də ki, şam sonuncu şamı idi. Yəni, orada qalmaq məntiqli idi ona görə ki, kimsə gəlib onları tapacaqdı, onlar kimlərsə gəlinə qədər də onlar su içə bilərdilər və qaranlıqda şamları olmadığı üçün yollarını azmayacaqdılar. Ona görə də bulağın yanında qalmaq ən məntiqlisi idi. Tom və Bekinin başına gələn hadisələrdən nəticə çıxararaq uşaqlara məsləhət verin. Ekskursiya zamanı şagirdlərin davranış qaydalarını tərtib edin. Deməli, uşaqlar, bu məsləhətləri verə bilərsiniz ki, qrupla birlikdə hərəkət edin, qrup rəhbərinə xəbərdarlıq etmədən qrupdan ayrılmayın, özünüzün və qrup yoldaşlarınızın təhlükəsizliyini nəzərə alın, sizi maraqlandıran əşyalar, yerlər və s. haqqında bələdçidən soruşun, icazəsiz heç bir eksponata toxunmayın. Məlumat vərəqini oxuyun. Burada verilmiş məlumatları Tom və Bekinin mağara sərgüzəşləri mətnindəki faktlarla müqayisə edin. Mətində yarasılarla bağlı verilmiş faktların həqiqiliyi haqqında fikir yürüdün. Yarasa məməli heyvandır. Meşələrdə, mağaralarda sürü ilə yaşayırlar. 20 ilə qədər ömür sürür. Qulaqları çox böyükdür. Ayaq üstə dayana bilmədiyindən başı aşağı sallanır. Gecələr ova çıxır. Vampir yarasılar dişləri vasitəsilə quduzluq xəstəliyini ötürə bilərlər. Deməli, uşaqlar, orada da uşaqlar Tom və Becky yarasıları harada görürlər? Mağarada görürlər. Görsünüz, onlar qaranlığı sevirlər. Ona görə də gecələr ova çıxırlar. Orada gördünüz, oxuduğumuz zaman diqqət etdinizsə, şamın işığı onları narahat edirdi. Və uşaqlar, burada biz şəkildə də gördüyümüz kimi, baxın, yarasılar necə dayanıblar? Başı aşağı dayanıblar. Uşaq, indi isə biz məlumat vərəqinə istinad etməklə Tom və Bekinin mağara sərgüzəşləri mətnində yarasılar haqqında verilmiş faktların həqiqiliyi barədə fikir yürüdəcəyik. Deməli, Tom və Bekinin mağara sərgüzəşləri mətnində deyilir. Uşaqlar həmin pilləkənlərlə xəlvət kahalara qədər endilər. Burada tavandan aşağıya doğru uzanan yoğun stalaktitlər gördülər. Onların arasından yüzlərlə yarasa bir-birinə sarmaşıb yumaq kimi sallanmışdı. Məlumat vərəqində nə deyilir? Yazılıb ki, meşələrdə, mağaralarda sürü ilə yaşayırlar. Və bu, mətnindəki faktı sübut edir. Mətnində qeyd edilir ki, yarasalar mağaranın tavanından sallanmışdı. Məlumat vərəqindəki ayaqları üstünə dayana bilmədiyindən baş aşağı sallanırlar. Cümləsi də həmin fikri təsdiq edir. Mətndə qeyd olunub ki, Tom yarasaların təhlükəli olduğunu bilirdi. Məlumat vərəqində nə deyilir? Deyir ki, vampir yarasalar dişləri vasitəsilə
quduzluq xəstəliyini ötürə bilirlər. Deməli, bu fikir də mətndəki yarasların təhlükəli olma fikrini təsdiqləyir.